Dünya avtomobil tarixinin ən yaxşı lüks sedanlarından olan əsl boomerin nə olduğunu göstərən BMW E38 stil, eleqantlıq və sadəlik təcəssümüdür. Avtomobildə onlarla komplektasiya artımı olub. Bütün ehtiyat hissələri və parçalar yeni və ancaq BMW-yə aid olub. Avtomobilin arxa görüntüsündən danışsaq, burada minimalizm və eleqantlıq hökm sürür. Sadə stop fənərlər, parking radarlar, əlavə far kop yeri, qoşqu yeri və dartqıdan açılan bagaj qapısı. Bir balaca sürəti zəifdir, amma bu o dövr üçün çox mükəmməl bir komplektasiya. 500 litrlik bagaj həcmi, həmçinin bagaj qapısının düymə vasitəsilə yenidən bağlanması, 500 litrlik bagaj həcmi və bagajda ancaq və ancaq BMW-yə aid xüsusi çantalar var. Bu çantanın özəlliyi təkər təmir komplektidir, BMW-yə aid dəri qulluq vasitələridir, ilk yardım çantasıdır, bagaj örtüyü altında tam ölçülü ehtiyat təkər, əlavə sonradan quraşdırıla bilən farkop və farkopun xüsusilə kiçik açarları, hamısı işlək qapaqlar, avtomobilin orijinal BMW aid olan akkumulyatoru, avtomobilin qaldırıcısı, bu hissədə 6 disklik CD changer, GPS navigasiyanın disk yeri. Çox nadir BMW-lərdə olan burada açar təmir komplekti var. Bura baxsaq, hamısı BMW-yə məxsusdur, orijinaldır. Qəza uçbucağı olsun, istər bu kiçik açarlardan, yaxud buna qədər. Hamısı orijinal BMW-nindir və bugünə qədər yeni kimi gəlib çıxıb. Bagaj qapısında düymə vasitəsilə bağlanmağı. Çox kip və möhkəm bağlanışı var. 95 il tutma olan yanacaq çəni 275-30-21-lik orijinal Alpina disklər, long qapılar, öndə isə 245-35-21-lik disklər. Avtomobil ön hissəsində isə ən maraqlıları orijinal BMW-nin bu klassik ön fənərləri, dumanlı işıqlandırma, parking radarlar, ön fənərlər yüzüsü, qoşqu yeri var. Avtomobilin xüsusi eləyən tərəflərindən biri də kapot altındakı vəziyyətidir. Kapot altından baxsaq, burada M62 B44 mühərrik yatır, 4.4 litrlik V8 mühərrikdir, 282 at gücü hasil edir, 440 Nm fırlanma anı. Avtomobilin mühərrik hissəsində mühərrik bir yana buradakı vəziyyətdən danışmaq istəyirəm sizə. Sanki maşın bu dəqiqə avtosalondan təptəzə alınıb, adi bir stikerlərə baxsaq, bunlara, buradakı plastmas hissələrin, dolum yerlərinin vəziyyətinə baxsaq, tərtəmizdir, sanki yepyenidir. Bu rezin hissələrə baxsaq, çoxsunda bu olmur, bu klapın formasındadır. İlk avtomobildir ki, dünyada kömür filtrlərlə təchiz olunub, salon filtrləri, kondisionerə havalandırma birbaşa buradan daxil olur kapotun üstlərindən. Avtomobil demək kapotu bağlanıb, bu hissə bura gəlir və onu açır. Artıq buradan maşın hərəkət etdikcə hava dolur salona. Bu əsənənin salonuna baxmaq vaxtıdır. Qapılar tam dəri ilə üzlənib, xrom kantlar, xrom qapı düyməsi, mebellər xüsusi işləmə iləndir, dirsə altlığı dəridəndir, əl tutacağı tam xrom ağır bir əl tutacağıdır. Buradan əl dəstəyi də dəri ilə örtülüb. Dörtlü avtomatik şüşə qaldıranlarımız var. Bu şüşələrə baxsaq, görəcəksiniz ki, xüsusi belə qara kant var üzərində, iki qat səs izolyasiyalı və təhlükəsiz şüşələrdir. Bu gün öyrəşdiyimiz iki qat şüşələrdən deyil. Bunun xüsusi özəlliyi də odur ki, qəza zamanı avtomobilin şüşələri salona daxil olub, yəni parçalanmır. Üçlü memory paketimiz mövcuddur. Burada xüsusi cibimiz var. Cibin içərisi də dəridə əşyalarınızı saxlamaq üçün. Əlavə bir boks var, onun içi də parçalıdır. Avtomobilə əyləşən kimi isə krom örtüklü BMW Individual ayaqaltı gözləyir bizi. Salona daxil olaq, bu oturacaqlardan danışmaq vaxtıdır. Qırılan oturacaqlardır BMW əfsanəsi. Bir çox avtomobillər üçün çatışmayan bir oturacaqlar ki, baxırsınız, qırılan oturacaqlardır. Kürək hissəni nizamlayır. Avtomobilin oturacaqlarında onlarla nizamlama var. Hündürə, aşağı, yuxarı, önə, arxaya doğru kürək hissəsinin nizamlanması, başlığın idarə olunması. Buradan isə həmin o qırılan oturacaqları idarə etmək olur. Tamamilə bu boyun hissəni tam şəkildə rahat saxlamaq üçün. Artıq avtomobildə oturanda görürsünüz ki, tam arxaya çəkiləndə mən boyun hissəm və onurğa rahat şəkildə əyləşib avtomobildə. Sükan, multifunksional sükanımız var. İlk sükanlardan ki, bu qədər dolu düymələrləndir. Həmin bu mebel burada da davam eləyir. Qlandırma blokları sürücüdən solda və sağdadır. Duman ilə işıqlandırmanı sağ tərəfdən, ümumi işıqları isə sol tərəfdən idarə etmək mümkündür. Avtomobili işə saldı ki, bütün funksiyaları bu dəqiqə işlək vəziyyətdə olsun. Sükanın tam elektron idarə etməsi mövcuddur. Hündürlüyə və dərinliyə görə kifayət qədər də sürətli idarə olunur. Klimat kontrolün idarə etmə bloku burada yerləşdirilib. Ön oturacaqların isidməsi və puls effekti var ki, yüngül masaj effekti var burada. Stəkan altlıqları burada yerləşdirilib. Çox belə estetik bir stəkan altlıqlarımız var. Bu ərazi də baxın dəri ilə üzlənir.
güvənim. Ümumiyyətlə bu ön panel tamamilə dəridən ibarətdir. Hava kanallarına baxsaq, hava kanalları sanki bugün avtomobilə qoyulmuş kimi təptəzədir. İçərisində bir dənə belə toz hissəsi, çirk yoxdur. Monitorumuza baxsaq, burada ilk GPS navigasiyalı monitordur. Bu düyməni bassaq, monitor bu şəkildə açılır və kasetlik var burada. Kasetliklə yanaşı avtomobilin həm də CD oxutma funksiyası var. CD-lər isə avtomobilin bagajında yerləşdirilib, oranı gördünüz. Burada qəza işıqlandırılması, çox qəşəng səsi var. Mərkəzi kilit sistemi, alışqan, külqabı. Külqabını da bu tərzdə açıb çıxardıb təmizləyə bilərsiniz. Bağladıq yerinə, üzərini örtürük. Telefon hal-hazırda belə işləyən vəziyyətdədir. BMW-nin özünə aiddir. Bu şəkildə yerləşdiririk bura. Əlavə ki, cibimiz var burada. Biri bu tərzdə açılır, digəri isə bu tərzdə. Onu bağlayırıq və önə arxaya doğru sürüşdürmək olur. Sürücü və sərnişin nizamlaya bilər onu. Dəriyə baxsaq, dəri çox safdır və çox gözəl yumşaq dərisi var. Düz bir bazı kimsə də sərt deyə bilər, amma oturacağın özü o qədər rahatdır ki, bu dərinin o deyə biləcəyiniz sərtliyi belə hiss olunmur. Tam Alcantar tavanımız mövcuddur. Panoramik lük, Alcantarın üzərində belə xüsusi tikişlər var. Günlüklərdə Alcantardır, tikişləri çox maraqlıdır. Kosmetika güzgüsü mövcuddur. Avtomobildə həmçinin qaraj qapısının da burdan proqramlaşdırılması var. Burada gördüyünüz işarələrə baxsaq, düymələrin üzərində SOS və təmir düyməsi var. İşıqlandırma bloku da burdandır. Təmir düyməsi haqqında birazdan danışacağam. Avtomobilin transmissiyasına baxsaq, dərisi çox gözəl belə dərisi var. Üzəri mebellə işlənib bu dəstəyin, kənar hissələri isə dəridəndir. Keçidləri çox qəşəngdir. Maraqlı tərzdə keçidləri var. Avtomobilin ən əsas hissəsi bu dəqiqə ən komfortlu hissə. Avtomobilin arxasından da orada çox maraqlıdır. Avtomobilin arxa hissəsindən keçmək vaxtıdır. Long qapılar və bu qapı kartı da tam dəridəndir. Burada külqabımız var. Üzəri mebellə örtülüb. Əlavə bir dənə də hər hansı bir əşyanızı yerləşdirmək üçün boks var. İçi də parçalıdır. Burada hətta salfetka qoymaq üçün də xüsusi ərazi var. Əlavə ciblik. Oranın içi də dəridəndir. Əl tutacağı dəri. Krom ağır əl dəstəyi, yüksək altlığı dəridəndir. Mebel isə öz sözünü deyir. Çox qəşəng naxışlı dərisi var. Həmçinin burada mexaniki pərdə mövcuddur. Yan hissənin də pərdəsi var. Hal-hazırda görürsünüz, ideal vəziyyətdədir. Avtomobilin salona daxil olmaq vaxtıdır. Salona daxil olan kimi arxada dəri, geniş divan var. Divanın belə kürəyinin nizamlaması mövcuddur. Həmçinin bel dəstəyinin idarə olunma düyməsi də burada yerləşdirilib. Hələ bezməmişsə arxa sərnişinlər üçün onlarla komfort opsiyası var. Onları saymaya başlayaq. Demək, ön oturacağın başlıq hissəsində bu tərzdə işıqlandırmalı kosmetika güzgüsü və yuxarı aşağıya doğru hərəkət edir. Əlavə masa, stəkan altlığı, xüsusi bir hər hansı əşyanızı qoymaq üçün ərazi, üzəri mebellə işlənib, tərzdə bağlanır. Bu qapılarda mövcud olan mebel burada da davam eləyir. Ən əsası bu düyməyə basmaqla görün, üzəri dəri ilə üzlənib bunun da. Xüsusi belə planşet var ki, üzərində yazılarınızı yada bilərsiniz, qeydlərinizi apara bilərsiniz. Onu yerləşdiririk bura. Ayaq altlığı avtomobildə uzun yol səyahəti zamanı ayaqlarınızın da dincəlməyi üçün xüsusi ayaq altı bu tərzdə götürülür. Altında xüsusi belə yapışqan var. Ayaq altıya yapışdırılır. Arxa sərnişinlər üçün təhlükəsiz kəmərin bağlanma yerlərinə baxsaq, birbaşa oturacaqla bir sət təşkil eləyir. Yəni arxa sərnişinləri narahat etməmək üçün kəmərləri çəkib bağlasaq, burada rahat şəkildə görürsüz, itmiş şəkildə dayanır burada. Başlıqlara baxsaq, müasir BMW-lərdən başlıqlar çox yumşaqdılar. Həmçinin arxa sərnişinlər üçün kitab oxumağa və ümumi salon işıqlandırması var. Bu tərzdə ümumi salon işıqlandırması. Burada isə kitablı işıqlar mövcuddur. Altında da belə kiçik gecə işıqlandırması tərzində işıqları var. Əl tutacaqlarını baxsaq, əl tutacaqları da mebeldəndir və burada da xüsusi asılqan mövcuddur. Əlavə olaraq 1998-ci ildə arxa sərnişinlər üçün televizor və avtomobil haqqında bort kompüterdən verilən məlumatların burdan aydın şəkildə görsənməyi, bu tərzdə düymələri var ki, idarə etmək mümkündür onu. Aşağıya gəlsək, klimat kontrolun idarə etmə bloku yerləşdirilib, hava kanalları bu tərzdə mexaniki idarə etməlidir. Arxa sərnişinlərin oturacaqlarının istidilməsi alışqan, həmçinin TV üçün giriş-çıxış və burada görürsünüz belə bir düymə var, faks yazılıb üstündə. Avtomobildə həm də faks xidməti mövcuddur, hal-hazırda aktiv deyil, onu sizə göstərə bilməyəcək. Ən maraqlılar burada başlayır, dirsək altlığını açaq, dəri dirsək altlığımız var, çox belə samballı dirsək altlığıdır. Burada baxsaq görürsünüz ki, onun əl tutacağı belə mebeldəndir. Bu tərzdə açılır, içərisində
Daha bir mobil telefonumuz var. Arxa sərnişin də özü individual şəkildə telefondan istifadə edə bilər. Üçlü memory paketimiz mövcuddur. Audio sistemin tam şəkildə burada müstəqil idarə olunması var. Arxa pərdəni həm buradan sərnişin, həm də öndən sürücü idarə edə bilər. Həmçinin burada xüsusi bir düymələr yerləşdirilib ki, ön sərnişin oturacağının idarə olunmasıdır. Yəni önə doğru aparırıq, hündürlüyünü nizamlayırıq, kürəyini aşırdırıq. Bu tərzdə kürəyini aşırdırıq. Hətta masa deyək ki, xüsusi belə açılıb, biz orada içkimizi içirik və onun yerləşmə pozisiyası bizi narahat edir. Biz bu qurulan oturacağı önə doğru əyirik. Görürsünüz, bu masa da onunla bərabər hündürləşir və aşağı düşür. Çox maraqlı bir özəllikdir bu avtomobil üçün. Çox təəccübləndirici dərəcə komfortlu bir avtomobildəyik bu dəqiqə. Hələ bununla bitmir. Burada daha bir stəkan altlığımız var. Onun qapağı da mebellə üzlənib, bağlayırıq bu şəkildə belə yığılır. Görün necə maraqlıdır. Gətirən kimi birinci bu yığılır, sonra isə ikinci. Və bu mexanizm yağlı bir mexanizmdir. Baxın, onun tam rahat işləməyə çox sürətlə yağlanıb. Burada bizim soyuducumuz mövcuddur. 98-ci ildə avtomobildə soyuducu və burada görürsünüz dərinin üzərində ox işarəsi var ki, yuxarıya doğru istiqamətlənir. Bunu açsaq, burada da daha bir stəkan altlığımız var. Daha doğrusu şampan qədəhlərini yerləşdirmək üçün. Görürsünüz, burdan düyməsi var ki, qoşulur, artıq soyuducu işləyir. Avtomobilin arxa hissəsi, bu pərdənin ön hissəsi də tam Alcantara ilə üzlənib. Arxa yan sərnişin üçün də eyni olaraq masa mövcuddur və burada düzü belə cib var ki, o da tam dəri ilə üzlənib. Həmçinin avtomobilin tavanında bu tərzdə işıqlandırma mövcuddur. İstiqamətlənir sağa, sola, aşağı bu tərzdə ümumi olaraq və həmin fənərin də özünün idarə etməsi var. Belə balaca bir şeydir, yumru işıqlandırmadır. Maraqlı bir aura var avtomobilin içində. Çox təəccübləndirici dərəcə komplektasiya bolluğu var burada. Avtomobilin 20-dən çox yaşı olmağına baxmayaraq bu maşına köhnə demək olmaz. Günahdır köhnə demək. O qədər opsiya var ki, o qədər şərait var ki bu avtomobildə. Yəni BMW Individual adında həqiqətən də top dolu bir maşındır. Bu dəqiqə BMW-lər Individual adında düzdür istehsal olunurlar, amma orada xüsusi təəccübləndirici heç nə olmur. Yəni standart komplektasiyalı avtomobillərdən çox da seçilmirlər. Məhz bu E38 BMW Individual xüsusi komplektasiya olduğunu göz qabağında oldu. Avtomobil qara salondur, amma qara olmayan salonlar da var idi. Həmin dövrlərdə hətta ürəyin istədiyin salonu sifariş verə bilərdin. Düyməli oturacaqlar, rəng seçimi dərinin, hətta yaşıl, bənövşəyi, çəhrayı oturacaqlarla istehsal olunan BMW-lər də var idi. Düzdür, bizim ölkəmizdə bu yoxdur. Amma tarixə qayıtsaq, bu oturacaqların, ümumiyyətlə, bu tərz salonlar olan BMW-lər rast gəlinir. Avtomobilin altında olduqca böyük ölçülü disklər olmağına baxmayaraq, nazik profilli təkər olmağına baxmayaraq, bu dəqiqə trampilindən keçirik. Yəni, sanki su üzərində hərəkət edən matras kimidir. Yup yumuşaqdır maşın. Sükan idarə etməsi, transmisiyanın keçidləri, 4,4 litrli V8 mühərrikin səsi, üstəlik də onun sürətlənməyə verdiyi bu effektivlik xüsusi bir balans yaradır ki maşında. Yəni hiss eləmirsən ki maşın necə sürətlənir. Sanki böyük bir yük təyyarəsidir. O ağır yükü özü stabil şəkildə havalandırır. Nərildir və gedir. İki qat şüşələr, səs izolyasiyası möhtəşəmdir. 20 ildən artıq yaşı olan bu maşının səs izolyasiyası heç bugünkü müasir BMW-lərin bəzilərində yoxdur. Yəni səs carhacur, cırıltı bir çox BMW-lərdə bugün şikayət alırıq, amma bu dövründə istehsal olunanda o qədər kip yığılıb ki, iki qat şüşələr bugünkü gün olan avtomobillərdə olan iki qat şüşələrdən çox seçilir. Nəyə görə? Qalınlığına görə. Bugünkü gün baxsaz, iki qat şüşələr nisbətən nazikdir. Amma o dövrdə iki qat şüşələr nəyinki səs izolyasiyası, həm də təhlükəsizlik üçün də önəmli idi. Avtomobil qəzalarında filan deyək ki, avtomobilə olan hücumları düzdür. Güllə keçirməz deyil, amma müəyyən təhlükəsizlik önəmi var idi bu şüşələrin. BMW E38 7-ci seriya ilk seriya avtomobilidir ki, tam multifunksional sükanla təchiz olunub. Ola bilər deyəsiniz ki, niyə o bir avtomobillərdə yox idi? Var idi, amma tək multimedia filan ancaq bir tərəfli deyək ki, multifunksional sükanla təchiz olmuş. Amma bura baxsaq, cruise kontrolun idarə olunması, sükan esincisi, səsli idarə etmə, multimedianın idarə olması və bord kompüterin idarə olması hamısı burada formalaşmışdır. Yəni bu ilk avtomobildir ki, bu tərz dolu bir sükanla təchiz olunub. Hətta BMW-nin xüsusi buraxılışı Alpina B12-də də düymələr var idi ki, sükanın üzərində transmisiyanın keçidlərini də oradan keçirtmək olurdu. Yeri gəlmişkən avtomobil 5 pilləli avtomat transmisiyayla təchiz olunub, amma bir nüans da var. BMW məhz bu 7-ci seriya ilk və sonuncu 7-ci seriyadır ki, mexaniki transmisiyayla təchiz olunurdu. 5 pilləli və opsional olaraq 6 pilləli də mexaniki
sürətlər qutusu var idi. Jason Statham'ın məşhur daşıyıcı filminə baxmısınızsa, orada görə bilərsiniz ki, həmin o E38 mexaniki transmissiyadan təchiz olmuşdu və onu mexaniki transmissiyada idarə edirdi. Ümumiyyətlə, bu avtomobil filmlərin maşınıdır. Avtomobil bir çox dünya məşhur olan filmlərdə çəkilib. Ən çoxu da Boomer kinosunda, daşıyıcı kinosunda. Daha sonra James Bond'un bir xüsusi təchizatlı avtomobili olub ki, E38 orada böyük bir səhnələrdə çəkilib. Avtomobil xüsusi silahlarla falan təchiz olunmuşdu. Sükan isidicisini qoşmuşdum bayaq. O dərəcədə isindi ki, dedim, yox, bəsdir, artıq istidi hava, bunu söndürmək lazım. Azcana sürətlənək. Görürsü, təyyarə kimi uçmağa başlayır. Yəni, təyyarə start anından uçmağa doğru necə gedirsə, bu E38-də eyni həmin belə təəssüratlar var. Çox zəv verici avtomobildir. İnanılmaz hisslər yaşadır avtomobilə. Xüsusilə də bu oturacaqlarla, BMW-nin oturacaqlarından həmişə mütləq şəkildə dolu-dolu danışmaq lazımdır. Nəyə görə? Bu oturacaqları, ümumiyyətlə, qırılan oturacaqlar deyirik ki, biz opsional olaraq avtomobillərdə gəlib qırılan oturacaqlar. Ümumiyyətlə, bir çox komplektasiyada buraxılıb vaxtilə avtomobillər, 38-lər, baza, komfort, sport, komfort elektron idarə etməli, komfort masajdır və bu oturacaqlar ki, qırılan oturacaqlardır. Müxtəlif istiqamətlərdə idarə olunur oturacaqlar. Bu dəqiqə mənim oturma pozisiyam o qədər rahatdır ki, mənim. Yəni, belimin formasını tam alıb oturacaqlar. Mən öz avtomobilində bunu əldə edə bilmirəm. Düzdür, mənim idarə etdiyim avtomobil çox komfortlu sayılə bilər, amma bu tərz oturacaqlar orada yoxdur. Bunu etiraf etmək lazımdır. BMW oturacaqları bir sıra avtomobillər üçün donor oturacaq sayılır. Deyək ki, avtomobilləri xüsusi yığdıranda, eləyəndə ora mütləq şəkildə BMW-nin oturacaqlarından, hətta qırılan oturacaqlardan qoymaq lazım idi. İndi də bu hal-hazırda da davam edir. Bu oturacaqları əl axtarırlar ki, yəni hansısa avtomobilin üzərinə qoyasan. Deyək ki, Land Cruiser yığırsınız, arxa iki sərnişin üçün oturacaq seçmək istəyirsə, ön oturacaqları arxaya keçidənlər də olub ki, BMW-nin ön qırılan oturacaqları ən komfortlular siyahısındadır. Dövrünə görə ilk BMW olub ki, GPS naviqasiyayla təchiz olunub. Çünki bu çox da təəccübləndirici bir hal deyil, amma 90-cı illərdə, 2000-ci ilin əvvəllərində bu böyük bir fenomen, bir addım idi avtomobil industriyasında. Seriya istehsalı avtomobillər arasında ilk avtomobil ki, GPS naviqasiyayla təchiz olunub. Bunu bugünkü gün çox da təəccübləndirici bir hal olaraq görməyə bilərsiniz. Yalnız o dövr üçün 90-cı illərin sonu, 2000-ci illərin əvvəlləri üçün bu fenomenal bir hadisə idi. Təsəvvür edin, Avropanın, Amerikanın hər hansı bir yerindəsiniz və GPS-i qoşub həmin istiqamətdə hərəkət edə bilərsiniz. Bu bugünkü belə işləyən bir funksiyadır. Bugünkü gün belə bu GPS naviqasiya işləyir. Və avtomobildə xüsusi bir opsiya olaraq, o dövrün də ilki olaraq acil arama, servis çağırma bir düyməsi var idi. Deyək ki, avtomobildə olan bu telefon vasitəsilə biz rəsmi servisə zəng eləyə bilərik. Onlar bizim koordinatları hətta görə bilirdilər. Yaxud burada monitordan GPS-də olan koordinatlarımızı ora deyirdik. Onlar bizə təcili yardım göndərirdilər ki, avtomobilimizi düzəltsinlər yaxud servisə aparsınlar. Ümumiyyətlə elektronikanın dolu bir avtomobil dövrü üçün. Uzaqdan darvazaların açılması, proqramlaşdırılması, arxa gedişə verəndə bu avtomatik aydınlanan arxa görüntü güzgüsü, yəni ki, gün ərzində avtomatik qaralıb aydınlanırdısa, arxa gedişdə sırf aydın olacaq. Həmin dövrün sırf elit təbəqəsi üçün nəzərə tutulan avtomobil olub. Yəni ki, bu avtomobildən çox da böyük sürət, dinamika, xüsusi idarə etmə, gözləmə qətiyyən düzgün deyil. Düzdür, avtomobil xüsusi belə zövqlər verir idarə edəndə, itidir. Yəni ki, siz bunu artıq sürət yarışlarına çıxsa bu düzgün deyil. Avtomobil ümumiyyətlə bunun üçün nəzərə tutulmayıb da. Bu sadəcə bir zövq avtomobilidir. Sadə, sakit, gediş üçün avtomobildən və sürüşdən zövq almaq istəyənlər üçün gözəl bir seçimdir. Mən deyim ki, bugünkü gün ən əl çatmaz avtomobillər siyahısındadır bu vəziyyətdə. Azərbaycanda bu cür avtomobillərin olmağı çox sevindiricidir və xüsusi qulluq var bu dəqiqə bu maşına. Qulluq olunan bir avtomobildə əyləşmişik biz. Hər şey təptəzədir sanki. Avtomobil özdə xüsusilə PPF qoruyucuya çəkilib. Təsəvvür edin ki, bugünkü gün deyək ki, 100 minlərlə manat dəyəri olan avtomobilləri PPF qoruyucular çəkilirsə, avtomobilin sahibi buna pul dəyəri olaraq baxmır. Bir individual BMW olaraq dəyər verir və onu qoruyur. Xüsusilə də lak boya örtüyünü qorumaq üçün də onu PPF qoruyucuya çəkdirib. Salonda olan bayaq göstərdiyim xüsusi komplektasiya, təchizat, xrom elementlərin vəziyyəti, plastiklərin vəziyyəti, ağacların vəziyyəti, dərinin vəziyyəti hamısı sanki bu dəqiqə avtomobil yeni salondan alınıb. Elektronika hamısı işləkdir, dərilər hamısı mükəmməl vəziyyətdədir. Bu bir tərif videosu yox, olanın göstərməyi və deməkdir. Özünüz Allah şahid, siz gördünüz nə vəziyyətdədir maşın. Getməyəndən də ki, gedir də. Saf, təmiz, pure V8-dir bu. Axıcıdır və güclüdür. Opa, qaymaq kimidir. Trampin gününüz keçdi.
Burada hətta dəmir yol xətti də var ki, onun üzərindən keçdi. Bir balaca sürətli keçdim oradan. Amma yenə də özünü ələ aparıb. Bu dəqiqə, baxın, trampilindən keçdi. Hop, hiss olunmur. Bu boyda iri disklərlə və az profilli təkərlərlə maşın mükəmməldir, prosto mükəmməldir. İnsan bu avtomobilə ancaq aşıq olur.